dinlədir. Bugün onun xatirəsi işığına yığışdığımız görkəmli xan dindəmiz bu günlərdə dünyasını dəyişən Vahid Abdullayevin səsinə onun xatirəsinə yığışmışıq bura. Muğamı dinlədir. Muğam bizə vətəni sevməyi öyrədir. Xalqı sevməyi öyrədir. Muğam bizə ədəbiyyatımızı öyrədir, yaşadır, bu günlərə gətirir. Muğamı dinlədik. Sazını bağrına, qopuzunu basmış Dədə Qorqud gözümüz önündə canlandı. Dahi Füzulimiz sanki bu salonda idi. Ustad xanəndələr Füzuldən oxuyanda onun surəti gözümüz önündə canlanır. Ona təzim edirik, əlindən öpürük. Müəzzin səsi ilə uca Allahımıza muğamla tapınırıq. Haqqa, Cənab-ı Haqqa tapınırıq. Bugün bu salonda muğamı dinlədik. Və bugün buraya muğam sevərlər, vahid sevərlər toplaşır. Vahid Abdullayevin xatirəsi heç vaxt unudulmayacaqdır. İndi mən bütün salondakı bu üzlərdə Vahid sevərlərin, onun sənət dostlarının, ailəsinin, qohumlarının, ellərinin üzündə bir kədər gördüm, göz yaşları gördüm. Vahidin şəxsiyyətinin xarakter cizgiləri, həlim təbiyyəti həmişə bizim qəlbimizdədir. O böyük sənəti ilə, unudulmaz ifası ilə yanaşı, xarakterindəki xüsusiyyətləri ilə, insani keyfiyyətləri ilə bizim yaddaşlarımızda yaşayır. Onun orijinal ifası, səs tembiri, məlahətli səsi xalqımızın səs yaddaşında öz əbədi notlarını saxlayır. Vahid Abdullayev 1948-ci il iyunun 1-də Ağdam rayonunun Qarabağda, Azərbaycanın ürəyi Qarabağda, musiqimizin 5-də dünyaya göz açmışdı. Ağdam rayonunun Zəngişalı Mahrızlı kəndində. Ağdamda orta məktəbi bitirdikdən sonra Bakıya gəlmişdi. İlahın oruna verdiyi səsi Bakıda musiqimizin, muğamımızın akademiyasında püxtələşmişdi. Asir Zeynalın adına musiqi texnikumunda mərhum xanəndəmiz Nərman Əliyevdən dərs almışdı. Və 1975-ci ildən ömrünün sonuna kimi Asir Zeynalın adına musiqi texnikumunda muğam dərsi demişdi. 1975-ci ildə Vahid Abdullayev Oxutar müsabiqəsinin qalibi olmuşdu Mirzə Hüseyn Secahı dəstgahını oxumaqla. Və eyni zamanda mən qeyd etmək istərdim ki, Vahid Abdullayev görkəmli xanəndə kimi muğam dəstgahlarına yaxşı bələd idi. Onun ifasından xalq musiqisi nümunələri, o cümlədən muğam dəstgahlarımız hal-hazırda televiziyamızın, videotekasının qızıl fondunda, eləcə də radiomuzun fonotekasında qızıl fondunda saxlanılır. Və Vahid Abdullayev bir xanəndə pedaqoğu idi. Bir çox hal-hazırda popülər tanınmış muğam ifasının yetişməsində onun böyük rolu var. Onun pedagoji fəaliyyəti sayəsində bir çox muğam ifasılarımız yetişmişdi. İndi mən onlardan bir neçəsinin adını çəkmək istəyirəm ki, Respublikanın xalq artisti Qəndab Quliyeva, əməkdar artist Mənsum İbrahimov, Sevinç Sarıyeva, Zeynəb Behbudova, Sücahət Kərimov, Tahir Salmanov, Rəhlə Bəndəliyev və Lalə Qızlar Ansamın Saristi və başqa müğənnilər məhz Asif Zeynallı adına texnikumda Vahid Abdullayevdən dərs almışdılar. Hal-hazırda onun sənətini davam elətdirirlər. Vahid Abdullayev eyni zamanda Bülbül adına Orta İxtisas Məktəbində muğam dərsi deyirdi
onu da xatırladım ki, hal-hazırda Vahid müəllim bu dünyasını dəyişəndən sonra Bülbül adına orta ixtisas musiqi məktəbinin rəhbərliyi onun ailəsinə hər ay maddi yardım göstərir. Görkəmli xanəmdəmiz Vahid Abdullayevin xatirə gecəsində, hörmətli tamaşaçılar, əziz qonaqlar, mən bir qələm adamı kimi dünən gecə saat 1-də, yəni həqiqəti etiraf edeyim, bir şeir yazmışam. Yəni biz Vahidlə 14 il dost olmuşuq. Onun qardaşları Sabir Cabirlə də mən ailəvi yaxınam. Və Vahidin ölümü, itkisi məni çox yandırır. Mən elə bilirəm ki, Vahidsiz çox çətindir. Onun yeri bizim həyatımızda, günümüzdə, bu salonda da görünür. İndi icazəvizlə istəyərdim sözü bizim burada sənət adamlarına verməmişdən əvvəl o şeiri oxuyum. Muğamatın Vahidi. Qarabağda doğuldu, o vətənə oğuldu. Oğul deyil, noğuldu, muğamatın Vahidi. Füzulimiz dahidi, Seydağanı şahidi. Çox sevərdi Vahidi, muğamatın Vahidi. Sanki Qaraqabağdı, kədəri Qarabağdı. O bilirdi qonaqdı, muğamatın Vahidi. Balalar intizarda, analar ahuzarda. Osa yatır məzarda, muğamatın Vahidi. Çox sevirdi Sabiri, əzizlərdi Cabiri. Necə görünür yeri, muğamatın Vahidi. Fayton gəlir Gəncədən, o oxudu öncədən. Qəlbi safdı incidən, muğamatın Vahidi. Çox sevirdi zəhməti, bugün alır qiyməti. Vardı Vüqar Əhmədi, muğamatın Vahidi. Təşəkkür edirəm, Allah Vahid müəllimi rəhmət eləsin. Bugün onun xatirə gecəsində iş sözü, xalqımızın sevimli bəstəkarı, vaxtilə Vahid Abdullayevin işə qəbul edən, ona sənətdə əlindən tutan bizim klassik xanəndəmiz Zülfü Alcəcərovun yadigarı, Azərbaycan bəstəkarlarının rəhbəri, professor, xalq artisti Vasif müəllimə təqdim edirəm. Buyurun. Çox çətindir bugün danışmaq, ağırdır. Çünki heç cür təsəvvür etmək olmur ki, Vahid bizim aramızda yoxdur. Mən Vahidi təxminən 73-cü, 74-cü ildən tanıyorum. Asa Zeynalovna məktəbi qutaran kimi, bitirən kimi gəldi. Yoldaşları dedi ki, Vasif müəllim belə yaxşı oğlandı, çox istedadlı oğlandı, müəllim götürək. O dəqiqə müəllim götürdük. Və o zamandan tez-tez görüşməsək də daxilən bir-birimizə, mənim şəxsən ona çox böyük hürmətim var. Əvvəla mənim onun sənətinə hürmətim var idi. Çünki Vahid o xanəndələrdən, o ifaçılardandır ki, xalqımızın ən dəyərli neməti olan muğamlarımızı göz bəbəyi kimi qoruyan saf, təmiz muğam ifaçısıydı. Vahidin nəfəslərində heç bir qarma qarışıqlıq, yad nəfəslər, musiqimizə xas olmayan nəfəslər yoxdur. Vahid sanki ürək ağrısı ilə oxuyurdu. Və onu sakit dinləmək çox çətindir. Buradakı bir çox dostlarım yadındadır. Nərdaranda mənim atamın 100 illiyini qeyd elədik. Vahidə xəbər eləmişdim. Gördüm gəlib. Və o lent məndə var indi durur. Qısa bir muğam oxudu. Amma nə qədər yanıqlı, nə qədər təmiz, nə qədər ürəyi dilə gətirən muğam oxudu. Təsadüfü deyil ki, Vahid Bakıda, Abşeronda böyük hörmətlə qarşılanırdı. Onu da qeyd edim ki, Azərbaycanın Abşeronunda hər xanəndə hörmət qazana bilməyib. Vahid Azərbaycan xalqının doğrudan görkəmli ifaçısı olur. Çox dəyərli ifaçısı olur. Muğamlarımızın çox gözəl ifaçısı olur. Xalq mahnılarımızın gözəl ifaçısı olur. Gözəl müəllim pedaqoq olur və ən müəllimlik, ifaçılıq eləmək üçün ən gözəl dövründə gözlənilmədən çox təəssüf ki, həyatımız.
dünyasını dəyişdi. Amma bizim hamımızın bir təsəllisi var. Vüqar müəllim onu qeyd etdi. İndicə biz Vahidin səsini eşitdik. Bu səs nə qədər Azərbaycan xalqı var, həmişə eşidiləcək, həmişə səslənəcək. Və bu da sənətkarın ən böyük xoşbaxtlığıdır. Sənətkarın izi qalırsa, deməli o sənətkar həmişə xalqın qəlbində yaşayacaq. Vahid həmişə bizim qəlbimizdə yaşayacaq. Gözəl ifaçı kimi, gözəl insan kimi, mədəni bir insan kimi. Allah ona rəhmət eləsin. Çıxış üçün sözü xalq artisti professor Arif Babayev verir. Keçən il, ötən il Nəriman Əliyevin, onun üstadının 70 illiyi idi, Arif Əsədullayev keçirdirdi zonada.
orada Vahid oturdu yanımda, indi oturmasın, dedi səndən bir xahişim var, səndən barışırım. Yəni ki, hərdən Süleyman Abdullah bilir, bir küsməyi var idi zarafat. Mən nə qədər oxudsam, onu montaj eləmə, dedim baş üstə. 8 dəqiqə bir neçə saniyə, çox gözəl oxudu. Mən indi ki, o ya kimi sevinirəm ki, yaxşıdır ki, o Vahidin bir neçə, eyni zamanda bu arzusunu əməl elədim ki, bugün o məni yandırmış. Ölümü, itkisi nə qədər yandırırsa, amma həmin arzusunu əməl eləmişəm. Və mən Vahid müəllimi rəhmətliyim, mərhum xanəndəmiz, həmişə Süleyman Abdullah ilə görərdim. Hətta bir dəfə ona dedim ki, siz deyəsən qohumsuz. Sonra məlum oldu ki, yox, yəni soyadları eynidir. İndi onun haqqında xatirəsini, ürək sözlərini danışmaq üçün Süleyman müəllimə söz verdim, buyurun. Mən Vahid ilə 27 qurdaşlıq eləmişəm. Vahiddən bir 14 yaşından böyük olsam da, var müəllim dedi, yaşımız eyni olmasa da, familiyamız eyni gəlirdi. Və elə hal-hazırda da bilirlər ki, Vahid Abdullayev mənim qardaşımdır. Qardaşım olaraq qalır. Vahiddən xanında yoldaşlarım çox şeylər bilir, amma mən qədər bilmirlər. Çünki mənlə hər yerdə olardı. Toyda, konsertdə, hər bir yerdə dərdim ona danışardı. Mən çox danışmaq istəmirəm. Vahid haqqında çox danışaram, amma çox danışmaq istəmirəm. Vahid xanəndələr arasında seçilən xanəndə idi. Yəni, xanəndə var ki, görsən, yaxşı oxuyur, görsən xəsiyyəti bir cürdür. Xanəndə var ki, orta baba oxuyur, amma xəsiyyəti yaxşıdır. Xanəndə var ki, yaxşı oxuyur, xəsiyyət də yaxşıdır. Vahid elə xanəndələrimdən. Vahid elə tək idi. Vahid haqqında çox danışaram, səhərəcən danışaram. İndi biraz kövrəlmişəm, danışa bilmirəm. Ruhu şad olsun. Bu yollarda üç yol vardır, üçü də mənə getməli. Bu yerlərdə üç yol vardır, üçü də balam getməli. Biri yeniş, biri yokmuş, biri düz. Biri yeniş, biri yokmuş, biri düz. Eniş senin, yokuş da senin, düz benim, benim düz de benim. Eniş senin, yokuş da senin, düz benim, benim düz de benim. Bilirəm, gelmelisin, gelmeli. Bilirəm, gelmelisin, çekilip her şey kum kan ağlayır can şuşası. Yatabilmez bilirəm mezarında kan şuşası zaman. Seydin nalesini yeşitmeyen ey binava, ey binava. Alardım saçlarını anamız heyran şuşası. Ey zülme be, gözlerimiz gözümüzün üstteki taş. Göresen bes niye susmur keman ile tar şuşası. Ey çaparın cehcehi kendir, ey bülbülüm küllenenip bana. Cəbbarın kəhkəhi gəlmir bülbülün güllələnib. Qara paltarda qalıb adaqlı qınlar şuşası. Hərayət Arifim ay, qədrim ay, vahidim ay, bay, bay, bay. Arifim ay, qədrim ay, vahidim ay, bay, bay, bay. Əvədim eylən, bay. Arifim ay, qədrim ay, vahidim ay.
Deştini dəfn eylədi Dədə Süleyman Şuşası Yaquba xəbər eylə Şikəst oldu şikəstəmiz Yaquba xəbər eylə Şikəst oldu şikəstəmiz Səxavətin məzarına çöküb tutulman şuşası Çöküb tutulman şuşası Zahidin öz nəvası, Şamilin də yanısı var Zahidin öz nəvası, Şamilin də yanısı var İslamın xəstə canı Olubdu talan şuşası Əxər oldu qarı bülbül Gözüm gözüm Ey can gözüm Ey aman Ey can Əxər oldu qarı bülbül Cıdır düzü qan gölüdü Deməyin siz qabilə Əslə qəzəl xan şuşası Köylümün arzu diləyi şuşadadır Laçındadır ana unutmaz əmradı Qoynunda bitməyim gəlir Vətənə getməyim gəlir Ey təbib romanlı kəlbəcər Təbiyyəti dildə yəzbər Zirə kək otu qan təpər Yamaşda bitməyim gəlir Vətənə getməyim gəlir Nəbi arazi adlıya Düşmənin bağını çatlıya Zəngilandan qubatlıya Bir səfər etməyim gəlir Ey vətənə getməyim gəlir Aldamımın gözü açarı Hey günahlı damcı buladı Hey pacalı dayı Hey kırgın dağı Bana kömeye gitmem Gel ey gatemeye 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 Gitmem gel ey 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 Mən öncə çıxışımda qeyd edirəm ki, Vahid Abdullah eyni zamanda pedaqoq xanəndə idi. Bir çox ifaçılar yetişdirmişdir. İndi isə sözü vermək istəyirəm. Respublikanın əməkdar artisti, opera teatrımız salisti Mənsum İbrahimova. Vahid Abdullahın tələbəsi. Mənim üçün danışmaq bugün çox çətindir. Çünki Vahid müəllim mənim 5 il sənət müəllimim olur. Eyni zamanda biz sənət yoldaşı olmuşuq, çox yaxın olmuşuq. Və biz Vahid müəllimin dünyasını dəyişməyin Uzaqdan eşitdik, Almaniyada idik biz. Mən sənət dostlarla, Mühlətlə, Fəxrəddinlə Almaniyaya getmişdik və orada biz Bakıya zəng eləyəndə Mühlət doldur kabinədən evə zəng eləyirdi və bir də gördüm ki, Mühlət əlindən telefon düşdü belə, çox belə həyəcanlı çıxdı bu ara. Belə bir eşitdim ki, Vahid dedi. Və mən çıxdım bu ara ki, Mühlətlə, Fəxrəddin ağlayırlar çoxdur. Təsəvvür edin ki, o, həmən axşam biz sabaha kimi yatmadıq. Bizim üçün çox ağır oldu, yəni, Vahid müəllim ki. Nə qədər ki, biz şəxsən mən oxuyuram, Vahid müəllim həmişə müəllimədir. Çünki mən bütün sənətin sirlərini Vahid müəllimə öyrənmişəm. Allahın ruhunu şad eləsin. Qəlbəviyyəm ağrəlik, arzı qaldı Qəlbəviyyəm parələnir, arzı qanaldı yerəm Nareyi dadı vətən, bir dizə qanaldı yerəm İki yav, on il ana yavuş mənə məskən edilir Mən bədbəxtə bugün
yedir beyan oldu yine. Atlandım, keçdim daşda, gəl gəl aman. Yaşmağım uçdu başda, gəl gəl aman. Məhəbbət yoxmuş səndə, gəl gəl aman. Gözlərim doldu yaşla, gəl gəl aman. Ateşim var külüm yox, bülbül oldum dilim yox. Ateşim var külüm yok, bülbül oldum dilim yok. Ben bu yaşka düşeli ağlamaktan günüm yok. Ben bu yaşka düşeli ağlamaktan günüm yok. Karşıdan gel göreyim, gel gel aman. Saçını cınhereyim, gel gel aman. Senin kimi zalime, gel gel aman. Nece könül vereyim, gel gel aman. Ateşim var külüm yok, bülbül oldum dilim yok. Ateşim var külüm yok, bülbül oldum dilim yok. Ben bu yaşka düşeli ağlamaktan günüm yok. Ben bu yaşka düşeli ağlamaktan günüm yok. Ben bu yaşka düşeli ağlamaktan günüm yok. Ben bu yaşka düşeli ağlamaktan. Tələbəsi mənsum çıxışında dedi ki, biz xaricdə bu xəbəri eşitdik və Mövlətlə Fəxrəddin çox sarsıldı. Bəli, mən şahidiyəm ki, Vahid rəhmətliyin ən yaxın dostlarından biri gözəl tarzlarımız Mövlət Müslümov idi. Vahid mənə görən kimi tez Mövlətlə danışardı. Həmçə onlarda o qədər çox olmuşdu ki,
Möhlətin atası rəhmətli Xan Ali kişi də tez danışardı. Anası onu necə hörmətlərində. Onlar çox yaxın idilər. Mən Möhlət bu salondadır. Ona dedim, çıxış edəcəksən, dedi, yox, mən qəhərlənirəm. Dedi, başa düşürük, bu yaxınlıqdandır. Allah vahid mənim rəhmət eləsin. İndi isə sözü verirəm, Respublikamızın əməkdar artisti, vahid müəllimin yaxın dostu, Ustad xanəmdəmiz Hacı Tələt Qasımova. Mən bura gələndə fikir verdim, gördüm ki, bizim belə kətlərin içində Nərdaran kəndi var. O, kim ki oraya toya getdi, bilin ki, o xanəndədir. Burada biraz tələbat çoxdur. Çox məsələlər var o vardı, lazımdır vaxt uzdanma. Gördüm çox Nərdarandan bura belə musiqi bilənlər gəlir. Biz Vasım müəllimdən də söhbət elədik, dedik, görürsən, bax, əsli musiqi sevərlərdir. Bir də onu qeyd eləmək istəyirəm ki, bizim mənim dostum, atasının böyük xətin istədiyim Zülfat Gözəl Vasım, Ad Gözəl oldu. Vasım Məmməd Əliyev'da vahidə çox istəyir. Biz həməşə bir yerdə gedəndə, hər gündə bir yerdə elə vahidlər danışıq. Zülfü müəllimin yüzilliyində vahidə ələ oxudu. O mənə dedi ki, azı görürsən də, əgər dedim, düzdürsən. Sonra bir məclisdə doldum, doğrudan mən də vahidi çox istəyirdim. O dörd gündə bir yerdə oturub durmaq olar. Ola bilər ki, adam biri-birilə gündə oturulacaq. İldə, altı ayda, ayda da bir dəfə görəndə biz həmişə bir-birilə məhəbbətimiz vardı. Allah vahidi rəhmət eləsin. Allah onun balalarını xoşbaxt eləsin. Qardaşlarınla. Allah Teala ruhunu əməşə şad eləsin. Bu xan əməkdələrsidir. Zümrüz xanıma söz verir. Zümrüz Məhməd oluruz. Mən vahidlə bir vaxtda Asəf Zeynallahla musiq məktəbində oxumuşam. O ikinci kursda oxuyurdu, mən birinci kursa qəbul oldum. Belə idi ki, bizim sənət dərslərimizdə həmişə birləşirdik. İstər birinci kurs, istər dördüncü kurs həmişə bir yerdə olurdu. Mən onu demək istəyirəm ki, mənim bu böyük sənətkarların dediklərinə mən qoşuluram. Sənətkarın sənəti ilə xasiyyəti rəhbət təşkil edəndə o doğrudan da böyük sənətkar olur. Əllərini üzüb mənlə yarın bir baş gedən oldu. Əllərini üzüb mənlə yarın bir baş gedən oldu. Can deyib can eşli dərdi bu ağrım can deyib can eşi dərdi bu ayrılıq nədən oldu? Bu ayrılıq nədən oldu? Nədən oldu? Öz əhdimlə diləyimlə ayrı düşdüm illərlə öz əhdimlə diləyimlə ayrı düşdüm illərlə amma sənlə ayrı düşmək ürək deyil, qədəm oldu. Ürək deyil, qədəm oldu. Bəndən durur. Amma sənlə ayrılmışam. Ürək deyil, qədəm oldu. Ürək deyil, qədəm oldu. Bəndən thank you.
yaramsız məhəbbətdə ağlanır yanırsan sən yaramsız məhəbbətdə ağlanır yanırsan sən bu həsrətdən, bu möhrətdən gözüm yaşı silməsin bu həsrətdən, bu möhrətdən gözüm yaşı silməsin öz əhdindən, diləyindən ayrı düşdün, diləməsən